Dünən axşam məğribdən sonra o vaxt ki Ramazan təmizlənmişləri şəhvala təhvil verirdi, təslim edirdi. Bir şağda dəniz Allahı zikr edirdi dalğa-dalğa, dalğalar qabarırdı, çəkilirdi bir əl kimi. Bir yorğun sükut doldu içimə, əlimi ürəyimin üstünə qoydum, yox, əlimlə ürəyimi dinlədim. İlahibinə möhtəşəm döyüntü, pəstən, deyərdim bəs bir dəniz dalğalanır, zikr edir dalğa-dalğa, bir dua ucalır əlimin altındakı səstən. İndi mən Adəmi nə bilim bu kəramət ürəyindir, yoxsa əlin, Allahu alim. Sizə gəlməyən mənə gəlir, mənə elə gəlir ki, bu əllər ki var, bu əllər ürəyin səsidir, gözüdür. Bu əllər ki var, bu əllər eşqin ucalığa körpüsüdür. Eşq ürəyin ritmin pozar və əxlaq dərsi keçər bu pozğunluq bəşərə. Hərdən, hardan yıxılıb bu sevdaya düşündüyüzə, ürəyin də ritmi artar və bu mübarək nəğmədən tutub üzü göyə qalxar əllər. İndi ürəyin bir dəniz sudur, qabarır, çəkilir, ürəyinizdən kəlli yapışır. O ki, yerə göyə sığmaz, ürəyimizdədir, əlimizin altdadır.